Salam dəyərlilərimə, mən Tural müəllim. Bu günləri növbəti ümumi sınavı sizin diqqətinizə çatdırıram. İqtidari əziyyətdən illə sertifikasiyaya başlayan müəllimlər üçün növbəti 20 suallı izahlı sınavı təqdim edirəm. Sınava başlamamışdan qabaq, tələbə videoları üçün kanala abunə olmağı unutmayın, videonu paylaşmağı unutmayın. Kanala abunə olun ki, yeni videolarla da tanış olasın. Bundan əlavə, noyabr ayında açılacaq onlayn qrupunda əlaqə saxlamaq üçün 070-367-3222 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Dərslər canlı şəkildə, Zoom və YouTube-da keçirilir. Yəni, dərsi keyfiyyətlə tanış olmaq üçün nömrə ilə əlaqə saxlayıb, gedişatla qarqlana bilərsiniz. İndi isə gəlin keçək sınavımızın suallarını izahına. Başlayaq dəyərli müəllimlər birinci sualdan. Birinci sualımız bu şəkildədir. Ədədlərimiz üçün toplasaq, cəmləri 16, 25, 33 olar. Bu ədədlərin böyüyü necədir? Cüm-cüm toplamaq bu şəkildədir. Ədədlərimiz A, B, C olsun, tutaq ki. Cüm-cüm toplamaq bu şəkildədir. A ilə B-nin cəmi bizə verir 16. Sonra A ilə C-ni, yəni ayrıqda topluyuruq. A ilə C-nin cəmi 25 və B ilə C-nin isə cəmi olsun 33. Deməli, dəyərli müəllimlər, bu tip suallarda deyirik. Həmişə biz yadda saxlayırıq. Belə suallarda biz ədədləri topluyuruq, yəni hamısını cəm halında yazmalıyıq. Bunların hamısını toplayanda fikir verin, A-dan 2 dənə olar, B-dən 2 dənə olar, C-dən 2 dənə olar. Hər bir hərfdən 2 dənə olar və sağdakı ədədləri də müvafiq olaraq topluyuruq. 16, 25, 33 topluyuruq. Yəni belə çıxır ki, alırıq 2 A üstə gələk, 2 B üstə gələk, 2 C bərabərdir. Deməli, 41-in üstünə 33 gələndə 74 alırıq. Buradan da A-nın mürfəzə faizini, 2-nin mürfəzə faizini çıxararıq. A, B, C-nin cəmi 74. A-nın B və C-nin cəmi 74-ü 2-yə böləndə 37 olar. Deməli, 3 ədədin cəmi 37-də olduğunu tapdıq. Bizdən isə bu ədədlərdən böyüyü soruşur. Böyüyü soruşanda neyin? Əvvəlcə ədədləri bir-bir tapa bilərik. Baxın, burada deməli, A-na hərflər şərtidir, o önəmli deyil. Sadəcə mən belə yazdım. Burada baxın, A hərfi var, B hərfi var, çatışmayan C hərfidir. Üçünün cəmi 37 isə buradan C-ni taparıq, 37-dən 16 çıxarıq, 21. Burada isə A-nın C-nin cəmi var, B hərfi yoxdur. B-ni taparda 37-dən 25-i çıxarıq, 12. Burada isə B ilə C var, A yoxdur. A-nı taparda 37-dən 33 çıxarıq, 4 olur. Gəl, yadda saxlayın. Bu tip suallarda həmçə ədədləri birinci növbədə toplamaq var. Yəni, belə yadda saxlaya bilərsiniz. Bax, bu ədədlər birinci növbədə həmişə topluyur. Bax, burada verilən ədədlər. Və topluyub ikiyə bilir. Çünki hərəsində iki dənə olur, açıqlamasını verir. Yəni, qısa belə də yadda saxlaya bilərsiniz. 16 üstə gəlir, 25 üstə gəlir, 33. Bölünsün 2. Bu da eləyib 37. Açıqlamasını da burada yazmışam, niyə ikiyə bölürük. Çünki hər hərəsindən iki dənə olur. Ondan sonra isə bu ədədləri tapanda bir-bir çıxıb tapa bilərsiniz. Deməli, birinci ədədimiz olur 21. İkinci ədədimiz olur, bir-bir bunları çıxırıq, 25-i. Üçüncü ədədimiz olur, 4. Və bizdən böyük ədəd soruşduğu üçün bu ədədlər içərisində böyük hansıdır? 21. Deməli, testimizin doğru cavabı A variantı olacaq. Deməli, toplayıb 2-yə bölüb, bir-bir çıxırıq. Ədədlərin içərisindəki böyüyü seçirik. Kiçiyi desəkdir, təbii ki, 4-ə götürərik. Gəlin keçək növbəti ikinci sualımıza baxaq. İkinci sual müqayisədir. Müqayisədə toplamadır. Deyir ki, yuxarıdakı ədədləri azalan sırayla düzür. Ümumiyyətlə, toplama olanda tərs asılıdır. Əmsal kiçik olur, hərf böyük olur. Yəni, qarşısındakı ədəd. Əmsal qarşısındakı ədəd kiçik olan hərf isə deməli, böyük, böyük olan. Qarşısındakı rəqəm böyük olan deməli, hərf isə kiçik olur. Bax, məsələn, burada ən böyük C-dir, çünki ən az əmsal C-dir. Yəni, birinci C gələcək. Azalan sıra nədir? Azalan sıra böyükdən kiçiyə doldurur, deməkdir də. Yəni, sizdən azalan sıra istəyirsə, o deməkdir ki, ədədləri böyükdən kiçiyə düz deməkdir. Deməli, azalan sıra necə düzülüş olur? Azalan sıra həmin düzülüşdür ki, ədədlər böyükdən kiçiyə doğru düzülməlidir. Bunu mütləq yadda saxlayırsınız. İndi deməli, bizdən burada hərfləri verib, baxdıq deməli, biz hərflərimizə. Ən böyük deməli burada C olur. Sonra C-dən sonra hansı gələcək? C-dən sonra gələcək artıq burada B
deməli A hərfi gələcək, sonra B hərfi, nəhayət haqqınızı D hərfi gələcək. Yəni burada məntiqi ardıcıllığımız S, A, B, D şəklində olacaq. Demək, məntiqi ardıcıllıq S, A, B, D şəklində getmiş oldu. Deməli, düzgün cavabımız B variantı olacaq. Həm də məntiqi bunu belə də yadda saxlaya bilərsiniz. Bax, bu ədədləri ixtiyari bir ədədə bərabər edəyək, amma buradakı əmsallardan böyük olsun. Məsələn, 6 götürə bilərik. Bunların hamısını bir-bir 6-ya bərabər edəyək. Buradan A neçə olar? Nəyin üstünə 2 gələndə 6 edir? 4 edir. Yəni, A 4 olar buradan, düzdür. Nəyin üzərində 3 gələndə 6 olar? 3 edir. Deməli, B 3 olar. Nəyin üzərində 1 gələndə 5-in? S 5 olar. Nəyin üzərində 5 gələndə 6 olar? 1. Yəni, hamısını elə bilir ki, bir-bir 6-ya bərabər edərik. A 4 aldı. B 3 aldı. Fikir verin, belə də tapa bilərsiniz. Yəni, əgər kassa yazısından çıxırsa. S üstə gəldi 6, S 5 aldı. Bu A hərfidir. D də alacaq, D üstə gəldi 5, 6, D də 1 alacaq. Yəni, hamısını 6-ya bərabər əməklə tapdıq. Bəli, buradan da asıllığı görəcəyik ki, 5 ən böyükdür, yəni S, sonra A-dır 4, sonra B 3, ən axırıncı D. Yenə də B cavabını alacaq. Yəni, diğer bir ədədə bərabər əməklə. Sadəcə, buradakı ədəddən böyük olsun. Ən böyük 5 isə 5-dən çalışıb böyükdür. Çünki mənfiyə qalsın. Məsələn, 5 üstə gəl 7, 8 götürə bilərsiniz, 9. Yəni, əsas olur ki, bu ədəddən çalışıb böyük götürün ki, mənfiyə getməsin. Məsələn, ora 3 götürsəz, artıq gələk bunlar mənfi olsun. Yəni, işinizi elə çətinə saldın. Ya qayda kimi yadda saxlayırsınız, hansının qarşısındakı rəqəm kiçikdirsə, o ən böyük olur, S, sonra A, sonra B, sonra D, ya da ki, yarı bir ədədə bərabər edib, hər bir hərfi aralıqda tapa bilərsiniz. Keçir üçüncü suala. Üçüncü sual çox sərcə məsələsidir. Üçüncü sualda deyir ki, üç kolda cəmi 26 quş var. Birinci koldan iki quş tamamıyla uçub gedir. Daha sonra birinci koldan ikinci kola üç quş, ikincidən üçüncüyə dörd quş qalır. Nəticədə hər kolda bərabər sayda quş olur. Əvvəlcə hər kolda neçə quş var idi. Deməli, müəllim, burada biz üç dənə budaq çəkəcəyik. Bu olsun birinci, bu olsun ikinci, bu isə olsun üçüncü kol. Deyir ki, birinci koldan iki quş tamamilə uçub gedir. Buradan yazılır minus 2, yəni ikisi tamamilə uçub gedir. Yerdə neçə quş qalır? Yerdə 24 quş qalır. İkisi tamamilə uçub gedir. Sonra deyir ki, birinci kolda, ikinci kolda üç quş. Yəni, bura yazılır minus 3, gəlir ikinciyə qalır. İkinciyə yazılır plus 3. Birincidən ikinciyə üç quş qalır. Sonra deyir ki, ikincidən üçüncüyə isə dörd quş qalır. Artıq bura yazılır minus 4, ikincidən üçüncüyə gəlir. Üçüncüyə yazılır plus 4. Deməli, bir də deyirəm, bax, əvvəlcə birinci kolda iki quş tamamilə uçub gedir. Bura qaldı minus 2. Sonra deyir ki, birinci kolda ikinciyə. Bura yazılır minus 3, bura gəlir bonusa plus 3. Və ikincidən də üçüncüyə gəlirsə, bura yazılır minus 3, 4, bura yazılır plus 4. Deyir ki, nəticədə hər kolda bərabər sayda quş oldu. Bax, bu 24 üçə bölünəyik. Çünki bizim 3 dənə budağımız var. Deməli, hər budağa 8 quş qalır. Bura 8 quş, bura qalır 8 quş, bura da qalacaq 8 quş. Deyir ki, əvvəlcə hər kolda neçə quş var idi. İndi geriyə qayıdanda şahidlər dəyişir. Birinci kol olur, 8 üstə gəldi, 3 üstə gəldi, 2, olur deməli 13 quş. İkinci kol, geriyə qayıdanda şahidlər dəyişir. 8 üstə gəldi, 4, orada toplayırsa çıxı olur. 9, çünki əvvəlcə deyil adı. Üçüncü çox isə 8-dən 4 çıxırıq, 4. Deməli, birində olur 13, birində 9, birində 4, yəni Y variantı düzgün cavabdır. Qeyd elədiyim kimi, burada geriyə qayıdanda işarət edəcək. Baxın, bu çıx oldu üstə gəl, bu çıx oldu üstə gəl. Burada çıx oldu üstə gəl oldu çıx. Burada da üstə gəl çıx oldu. Deməli, cavab olur 13, 9, 4, düzgün cavabdır Y variantı. Keçək növbəti sualımız zahına baxaq. Dördüncü sual. Dördüncü sualda deyir ki, 3 artı tək sanal ədədi cəmi 27-dir. Böyük ədədi tam. Aha, bu sualı daha tez bir zamanda eləmək yolu var. O yolla eləyək. Məhz ikisinə də eləyə bilərsin, amma daha sadə olsun deyə, baxın, bu 27-ni 3-ə bölə bilərsiniz. 27-ni 3-ə böləndə bu eləyib 9. Və 3 dənə nöqtə vuracaqsınız. Yəni, ədədlərin cəmini onların sayına bölürsünüz. Bax, bu 27-ni 3-ə bölürsünüz, elədi 9. 3 dənə nöqtə vurursunuz, 9 ədədi orta olur, ortada durur. Çünki cəmi sayı bölündə bizə ədədi orta verir. 9 bu 3 nöqtənin ortasına düşür. 9-dan balaca tək
eder 7'dir, 9'dan büyük kaç eder 11'dir. Bizden büyük eder soruşturduğu için cevap 11 olacak. Yani C variantı düzgün cevap. Şimdi mesela sual yanına bilir ki, ben burada düz sayda olsaydı, tutaq ki 4 artı 0 deseydi, 3'ün əvəzindən yenə tapa bilərdiniz. Məsələn, burada tutaq ki, verəcək 27 yox, 4'ə də verəcək. Məsələn, 32. Bax, bu misalda həmin qaydanı ne deyərsiniz? 4 dənə deseydi, məsəl üçün fərqi deyelim, yəni mahiyyətini bilərsiniz. Onda 32'ni 4'ə görərdiniz. 8, bax 8 burada yazılardı, tam ortada. İndi 8'dən əvvəl gələn təkələt hansıdır? 7'dən 5'dir. 8'dən sonra gələn təkələt 9'dan 11'dir. Elə deseydi, böyük 11'i göstərdiniz. Yəni, bu şəkildə də belə bilər. Gəlin keçən növbəti suala, 5-ci sualımıza. 5-ci sualda deyir ki, torbada 10 ağ, 15 qara, 23 sarı şar var. Torbaya baxmadan ən azı neçə şar çıxarsa, hökmən deməli 3-ü qara olar. Deməli məlumdur, burada nə edir? Burada deyir ki, hökmən 3-ü qara olar deyirsə, yadda saxlayın, hansı rəngi soruşursa, o rəngdən işimiz yoxdur. Digər rəngləri hesablamalıyıq. Yəni, qaranla işimiz yoxdur. Bax, bu qaraya əldə edəcək. Digər rənglər hansılardır? Ağla sarıdır. Ağla sarı toplayacaq. Onunla 23-ü. Və üzərinə 3-ü gələcək. Bu sayı gələcək. Cavab olacaq 36-dır. Yəni C variantıdır. Bu ehtimal nəzəriyyəsində ən pisini fikirləşirik. Yəni hansı rəngi soruşursa həmin rəngi yox. Digər rəngləri toplayıb. Üzərinə bu sayı gəlir. Məsələn, sarı desə 10-la 15-i toplayıb. 3-ü gələrdir. Ağ desə 15-lə 23-ü toplayıb. Üzərindən 3 gələrdir. Keçək növbəti 6-cı sualımıza. 6-cı sualda zər məsələsidir. 2 zəri atanda düşən xallar zərinin 9 olmaq ehtimalını tapın. Aha. 2 zəri atanda düşən xallar zərinin 9 olmaq ehtimalını tapın. İzah edirəm deməli bu sualı da 2 zəri atanda düşən xallar cəminin 9 olmaq ehtimalı tapın. Ehtimalda məlumdur. Belə bir üsul var. Ehtimal bərabərdir. Əlverişli hallar bölünsün. Mümkün hallar. Ehtimal deməli üsulu necə gedir? Əlverişli hallar bölünsün. Mümkün hallar gedir. Yəni biz əlverişli halları ehtimalda həmişə mümkün hallara bölürük. Mümkün hallar. Əlverişli hal nədir? Əvvəlcə onu deyək. Əlverişli hal bizim seçəcəyimiz hallardır. Bizə lazım olan hallar. Mümkün hallar isə hamısıdır. Yəni, əlverişli seçəcəyimiz hallardır. Mümkün hallar hamısıdır. Yadda saxlayın, 2 zər olanda zərin 6 üzü var. 2 zər olanda, 2 zər atanda həmişə bütün hallar, yəni mümkün hallar 36 olur. Mətləzimiz həmişə 36 olacaq. Bizə əsas surəti tapmaqdır. Görək bizim surətimiz necə olur. Yəni, mümkün hal 2 zərdə həmişə 6 olur 6. 36 olar. 36 olar. Buradan yazıram 6 olar, 6 36 olar. Mən bu məhzəcə bir başa bu sualı yazaq. Çünki əlverişli halları da özünüz təyin edəcək. İndi bizə deyir ki, xallar cəminin 9 olması. Zərdə rəngisi xal 1. Amma 1 ilə 8-i toplayanda bizə 9 verir. Verilir sadəcə zərdə 8 oldu. Zərin xalları nədir? Zərin xalları 1, 2, 3, 4, 5 və 6. Düzdür. Deməli, üzərində 7 xalı yoxdur. 7 yoxdursa, ilə 7-ni toplamaq olmaz. 8-i toplamaq olmaz. Üzərində 7 xalı yoxdur. 2 ilə 7-ni toplasaq 9 olar, amma 7 yoxdur. 3-dən başlayacaq. 3-ün üstünə 6 gələndə 9 edir. 2-ci, 4-ün üstünə 5 gələndə 9 edir. 3-üncü, 5-in üstünə 4 gələndə 9 edir. Nəhayət, 4-üncü, 6-ın üstünə 3 gələndə 9 edir. Yəni, burada 4 dənə bizim ehtimalımız var. 1 üstü 3 üstə gəl 6, 4 üstə gəl 5, 5 üstə gəl 4, 6 üstə gəl 3. Deməli 9-36-ya biləcəyik. Bunlar da izah edəndə cavab 4-də 1 olacaq. Yəni B variantı. Gəldi 7-ci sualda 72 metrlik parçanı 6 metrlik hissələrə bölmək üçün onu neçə yerdən kəsmək lazımdır. Deməli 72 metrlik parçamız varsa, onu 6 metrlik hissələrə böləndə 72-ni 1-ci 6-ya bölərik. Bu olar 12 hissə olar. Və yaxud da saxlayın, kəsim həmişə hissədən bir vahid az olur. Yəni, bu 11 kəsim bizə verir. Çünki bir dəfə kəsəndə yaxud da saxlayın, 2 hissə olur. Fikir verin,
Bir dəfə kəsdim, iki üst oldu. İki dəfə kəssər, üç üst olacaqdı. Yəni, həmişə kəsim hissədən bir bypassdır. Burada da 12-dən bir çıxacaqsınız, 11 kəsim alacaqsınız. Keçək növbəti 8-ci suala. 8-ci sual çevirmə məsələsidir, kütlərlə bağlı. Aha, bizə deyir ki, 6 ton üstə gəlir 8000 kilogram neçə sentner? Deməli, cavabı sentnerlə verir. Aha, gəlin baxaq. Deməli, bu çevirməni bilmək üçün kütlə vahidlərini bilməliyik. Yadda saxlayın, tondan sonra sentner gəlir. Sentnerdən sonra kilogram gəlir. Kilogramdan sonra gram, gramdan sonra milligram. 1 ton 10 sentner. 1 sentner 100 kilogramdır, 1 kilogram 1000 gramdır. 1 gramda 1 milligram. İndi biz burada tonu sentlere çevirməliyik. 6 ton deyir neçə sentlerdir? 1 tonumuz 10 sentler bakır. Burada olacaq 6 yanda 1 sıfır 60 sentler. Kilogramı sentlere çevirəndirsə 2 sıfır silməliyik. Yəni buradan 2 dənə sıfır siləcəyik. Olacaq 80 sentler. Bu ikisini də toplayanda cavab 140 alarıq revariyyat. Aha, gəldik 9-cu sual, maraqlı bir sualdır. İmtihana da düşür belə sual. Müqayisədir. 12 bölünsün, x bölünsün, əgər 1, 20, kiçikdir, 20 üstdən, x-in alacağı mümkün qiymətlərin sayını. Müəllimlər, belə suallarda əvvəlcə biz sadələşdirmə aparmalıyıq. Bu üstə gəldiyini hər tərəfdən silməliyik. Ona görə hər tərəfdən bir çıxmalıyıq ki, birdən bir çıxanda sıfır olur da silmir. Biz gəlir, birinci hər tərəfdən bir çıxan. 11 kiçikdir, x bölünsün, o da kiçikdir, 22 olur. Yəni, əgər orada çıxma olsa toplayar, bir növ əksini edir. Birinci toplama çıxma gəlir, yadda saxlayır. Toplama çıxan əksinə də çıxırıq. Məsələn, çıx bir olsa hər tərəf üstünə bir tərəfdir. İndi bölməksə, bölmənin əksinə də vurma. Yəni, biz bu x bölücü aparmaq üçün gələ hər tərəf 3 aparır ki, bu ixtisar geçsin, yalnız x qalsın. Məqsəd nədir? X-in ətrafını təmizləmək, x-a gəlmək. Birinci bu biri təmizlədik, hər tərəfdən bir çıxdıq. İndi də bu hər tərəf 3-ə bölürsə, biz hər tərəf 3-ə bölüb x-in tərəfini sadələşdirəcəyik. Yalnız x saxlayacağıq. 11-i 3-ə vuranda 33, 22-i 3-ə vuranda 66. Bu aralığı alırıq. İndi bizdə aralıq nədir? 33, 66 aralıq. Əvvəlcə biz, yəni aralıq quraq. Aralıq necə qurulur? Kvadratın içində yazılır. Bu aralığa daxil olan ən kiçik yerə 34-dür, çünki 33-dən böyük olmalı, 33 bura daxil deyil. 34-dən ta ki 65-ə kimi ədədlər, 65 də daxil olmaqdan. Ən böyük 65-dir. Bax, aralığa daxil olan ədədlər bunlardır, 34, 35, ta ki 65-ə kimi. Ondan sonra sayı necə tapılır, müəllimlər? Sonuncu ədəddən birinci ədədə çıxıb, üzərində bir gəlir. Bunu mütləq yadda saxlayın. Üzərində bir ona görə gəlişir, 34-dən özlə daxil olur. Deməli, burada da 32 dənə ədəd olur. Tezgimizin düzgün cavabı C variantı olacaq. Yaxşı, yəni oturub bir-bir sayılır. Yəni 34-35 bu vaxt içindir. Düz 65-ə kimi gələk bir-bir sayılsın. Amma ən gözəl, ən kiçiyini götürürsünüz 34, ən böyük də 65-dir bu aralıqda. Sonuncu ədəddən birinci ədəd çıxıb, üstünə həmişə bir gəlirsiniz. Yaxşı, tutaq ki, belə bir misal almışsınız. Burada hansılar götürərik? 21-lə 40-ı. Say tapanda 40-dan 21 çıxıb, üstünə bir gəlir. Yəni bu şəkildə rahat edə bilərsiniz. Məsələn, aha, keçək növbəti 10-cu suala baxaq, müəllimlər. 10-cu sual, ədədi milliyə qədər yuvarlaqlaşdırdıqda 34.000 alınan ən böyük və ən kiçik ədədin deməli, fərqini tapmaq. Dəyərli müəllimlər, bu suallarda çox rahat bir üsul deyim sizə, sıfırların sayı qədər 9 yazırsınız. Bu qədər sayıdır. Yəni, 3 dənə 0 varsa, siz cavabı 3 dənə 9 yazırsınız. 999. Sadəcə, açıqlaması da edirsiniz. Əgər bu qaydanın yadınızdan çıxarsanız, onda gələk ədədlərini tanıyasınız. Ən böyük soruşan da sizdən 34 olduğu kimi qalır. Sağına 4 yazarıq, bunu yuvarlaqlaşma nədir? 4-də kimi olanda ədəd olduğu kimi qalır. Bu, sıra çevrilən rəqəmlərə 9 yazarıq. Ən kiçiyində isə 34-ü bir vahid azaldır, 33. Sağına gələk 4-dən böyük yazar, 5, əvvəlki vəziyyətini qaytarmaq üçün. Burada 0-0 yazır. İndi biz bu ədədləri çıxsaz, həqiqətən də görəcəksiniz ki, 999 alır. Birdən cəmlərində soruşar, cəmlərində düsturu budur, 2 vur, en çıxı bir. Yəni, ədədləri tapmadan da rahat edə bilərsiniz. Məsələn, cəm desəkdi, 34.000-dən 2-yə vurub 1 çıxardı. O da alardı 67.999.
yoklayabilirsiniz. Bunları toplasanız her yerde 67.999 alalım. Yani ben size sadece kısa yolu çatırdım ki, bu adetleri tanımadan da cevapları alabilirsiniz. Eğer fark etse sıfırların sayı kadar 9, sen de 2 vurulsun, en çıkılsın 1 ile patlar. Geldik 11. suala. Sobanlar sürüsünü soruşanda belə cevap verir. Oyunları saymasa 24 baş heyvanı, keçiləri saymasa 18 baş heyvanı, deməli, inəkləri saymasa 30 baş heyvanın var. Sobanın neçə inəyi var? Deməli, məlumlar, burada ne inəyəcək biz? Bax, heyvanların baş hərflərini yazıram sizə. Birinci şərtdə deyir ki, qoyunları saymasa. Qoyunları saymayan, burada keçinə inəyi qoyulur da. Qoyunları saymayan da yerdə keçinə inək qalır. Onun heyvanlarındadır, qoyun, keçi, inək. 24 baş heyvanı var. Sonra deyir, keçiləri saymasa. Keçiləri saymayan da hansı heyvan qalır? Qoyundan inək qalır. Deyir ki, 18 baş heyvanı var. Və nəhayət, inəkləri saymasa 30 baş heyvanı. İnəyi saymayan da, onda biz gəlir, qoyunla, keçini toplayalım. Burada da deyir, 30 baş heyvanı var. Aha, bunlar da yazılmış içində. Ondan sonra, bəlim, o bayaq birinci sual var, deyir, üstü toplasa. Burada da eğer bilin ki, hər birini toplasa, bax, 2-dən 2-dən olur, 2 keçi olur. İnək, i hərfində 2 dənə olur, 2 inək. Yəni, yenə toplamalıyım. Sonra, qoyundan da 2 dənə olur. Yəni, 2 qoyun bərabərdir, uşaqdakı ədədlərdə toplamalıyım. Yəni, bundan da 2 nömrə tərzə xaricə çıxarsa, keçi, inək, qoyun bərabərdir. Bunlar da toplayanda necə edir? 62 edir, düzdür, 62 edir. 62 yoxsa, yox, 72, özür istəyirəm, 72. Buradan da alırıq 2 üstə gəl, 2 üstə gəl, 36, 72 kərlərdə 36. Yəni, biz sobanın sürüsünü tanırıq. Sobanın sürüsündə 36 heyvan var. Yəni, həmçə yadda saxlayın. Birinci növbədə burada da toplayıb 2 yerlərdir, bu tip suallar. Həmçə toplayıb 2 yerlərdir, 36 sürüsündə heyvan var. Baxın, burada keçinən inəyin adı var, qoyunun adı yoxdur. Qoyunu tapanda burada, 36'dan çıxarıq 24'dür. 12 dənə qoyun alır. Burada qoyunla inəyin adı var, deməli ki, hər yoxdur, keçi yoxdur. Buradan keçini taparıq. Keçini tapanda 36'dan bu dəfə çıxarıq. Yəni bu bölüm üzərindən 18'dir. 18 dənə keçisi var. İndi burada da qoyunla keçi var, inək yoxdur. İnəyi tapanda 36'dan 30 çıxarıq, 6 olar. Deməli, testin düzgün cavabı inək soruşduğu üçün B var. Deməli, bu mən sizə bunun açıqlamasını verdim. Başqa bunu qısa necə yazarsaq da yazarsınız. Sürünün birinci tapacaqsınız. Birdən ola bilər, desin, çobanın neçə sürüsü var, sürüsündə neçə heyvan var. Onda ümumiyyətlə, deyil deməli, həmişə birinci, burada verilən ədədləri toplayıb 2-yə verəcəksiniz, mütləq. Bunu da alacaqsınız 36, qısa necə tapacaqsınız. Bax, deyil, çobanın neçə inəyi var. İnəyin adı arda çəkilir, bax, burada çəkilirdi, inəkləri saymaz. İnəyi tapanda, bax, həmin 36'dan 30 çıxacaqsınız, qısa, 6. Sonra, məsələn, qoyunu soruşsaydı, artıq. Bax, bu 36'dan çıxacaqdı, qoyunların adı, bax, burada çəkdi, 24'dür, eləyəcək 12. Keçini tapsaydı, yenə bu 36'dan çıxacaqdı, bax, buradakı rəqəm, keçiləri saymasa 18 başıb. 18 keçi alır, bu 6 inək, 12 qoyun, 18 keçi. Dediğim gibi, bir dən sürü soruşsa, baxsaqdır. Reklamın topluluk 2-yə verəcəksiniz, sürüsündə 36 cəmi heyvan var. Ayrıqda da soruşanda bir-bir çıxmalı sizə öyrətdim. Gəlin 12-ci sual. 12-ci sual deməli, topluluklar nəzəriyyəsidir. Turist məsələlərdir. Bu, sinifdə olan şagirdlərdən 4-ü Alman, 12-si fransız dilini bilir. Hə, iki nəfər hər iki dili bilir. Sinifdə neçə şagird var? Deməli, məlumlar, belə olanda biz deyindik həmişə. Almanlarla, bax burada yazıram, baş hərflərini yazıram, bu Almanlar, bu olsun fransızlar. Almanlarla fransızları toplayıb, kəsişməni çıxır belə suallarda. Hər iki dil bilmək kəsişməni. Yəni, biz burada Almanla fransızı toplayıb, hər ikisini çıxacaq. O da olacaq, sinifdə 14 şagird var. Birdən bizdə deyərdik ki, iki nəfər bu dillərdən heç birini bilmir, onda toplayardı. 4 üstə gəl, 12 üstə gəl, 2 olardı, cavab 18 olardı. Yəni, bunu deyil edilən diagramına salsaq, bax, bu Almanlardır, düzdür, bu da Fransızlardır. İki nəfər hər iki dilidir, ortaya iki yazmışsınız. Onda yalnız Alman,
Bak bu hissede neç nəfər olur? 4-0-2-2 nəfər olur. Fransızda neç olur? 12-2-0-10 olur. Bütün sınıfı toplayanda 2-2-2-10-14 olur. Veyahut da dediğim gibi burada 4-12-2 toplayıp kəsişməni çıxar bilərsiniz. Cavab 14 alacaqsınız. Keçək növbəti 13-cü suala baxaq. 13-cü sual ardıcıl sıralı sualıdır. Üçdən 170 cm neçə 5-ə bölünən tam ədəd var? Aha, izah edirəm bu sualı. Deməli, dəyərli müəllimlər, bu tip suallarda biz birinci növbədə aralıq qurmalıyıq. Bizə 5-ə bölünən ədədlər lazımdır. 5-ə bölünən bu aralıqda ən kiçik ədəd 13-dən 170 cm 15-dir. Çünki 5-ə bölünmə əlamətindən deyil, sonu 0 və ya 5-dir. 170-də kimi 170-dir. Bəziləri neyindir? Götürür 173-ü aşır. Aralıq bu şəkildədir. Aralıq bu şəkildədir. 173-dən böyük ədəd ola bilməz. Eləcə də 13-dən balaca ola bilməz. 13-dən böyük 5-ə bölünədə 15-dir. 173-dən balaca 5-ə tam bölünədə 170-dir. Ondan sonra say necə qalır, yazılır. Bu ədədlərdə sonuncusundan birincisini çıxırıq. Neçəyə bölünən ədəd deyir, 5-ə bölünən ədəd. 5-ə bölürük və üzərində bir gəlməyi unutmuruq. Ümumiyyətlə, yadda saxlayın. Say tapanda həmişə bir gəlir. Bayaq o qayzılırdır. 170-dən 15 çıxanda 155 eləyir. 155-i 5-ə bölərdə 31. Üzərində də bir gələndə 32 eləyəcək. Yəni, cavabımız C variantı olacaq. Əgər burada 4-ə bölünən ədəd desəkdi, 4-ə bölünən ədədləri götürərdik. Yəni, 16-dan 170 kimi. O zaman onların fərqini 4-ə bölərdik. Burada 5 dediği için 5'e bölürük, ama istənilən halda üzerinde bir gelmeyi unutmuruq. Gəldik növbəti 14-cü sual qalıqlı bölmədir. Ədədi 25'e bölürükdə mümkün qalıqların üzerinde. Bunun için belə bir rahat üstün var, en uzun, en uzun bir bölücü. 25'i vuracaqsınız 24'ə, yəni 25'in bir var əksiyinə böləcəksiniz 2'ye. 25'i 24'ə vurup 2'ye böləcəksiniz, buradan da sarı tara bilərsiniz. 25'in 12'ye vuranda 300 olar. Yəni, A variantı düzgün cavab. Yəni, bir üstünü bilməsən, gələk oturub bir-bir cəmiyyəsən. 1-dən 24-də kimi, də qalıq həmşə bölənmək kiçik olur. 1, 2, 3, 24-də kimi gələk qalıqları toplayasınız, onda yenə 300 alarsınız. Yəni, belə deyil, də 1 üstə gəldi, 2 üstə gəldi, 3 növbədə, axırda da 24. Yenə də 300 alarsınız, əmən hər bir sayı olur, bu yol. 15-ci sual təkrarlanan hadisələr ilbiz məsələləridir. İlbiz gündüzlər 5 metr qalxır, gecələr 4 metr sürüşür. O, 40 metr çaladan neçə günə tam çıxır. Dəyərli müəllimlər, belə suallarda birinci növbədə ümumi hündürlükdən sürüşməni çıxır. Yəni, 40-dan çıxacaqsınız sürüşməni 4 metri, eləyir 36 metr. Ondan sonra qalxmadan sürüşməni çıxacaqsınız, yəni 5-dən 4-dür. Və qalxan ifadəni 36-nı birinci, ikinci ifadəyə bölürük. 36-nı birə bölərində 36 olur. Deməli, cavab 36 gündür. Məgər burada işəyə fikir verir. Məgər burada qalıq olsa, məsələn, tutaq ki, 36 bölünür, 5 olsaydı, məsələn, onda aldığımız cavabın üstünə 1 gələrdik. Yəni, 36-nı 5-ə böləndə 7 dəfə düşür, 7 üstünə 1 gələrdik. Yəni, həmişə qalıq olanda üstün özümüzdən 1 gələrdik. Burada qalıq olmadığı üçün 36 saxlayır. Tutaq ki, burada qalıq olsaydı, 36-nı üstünə özümüzdən 1 gələrdik. Deməli, cavab burada C variantı olacaq. Keçək növbəti 16-cı suala. 16-cı sual müqayisədir. X-ın 100 böyükdür. 50 üstəgə X bərabərsini ödəyən ən böyük qiymətini tapır. Deməli, dəyərli müəllimlər, misalı yazıram. 100 böyükdür bərabər 50 üstəgə X. Aha. Deməli, biz müəllimlər, burada misalı sadələşdirməliyik. Yəni, 100-dən 50 çıxandı. 50 böyükdür bərabərdir. Bu tərəfə keçirməliyik. Aha. İndi, deməli, burada işarə dəyişir və yəni olacaq, yəni 100-dən 50 bu tərəfə keçirəndə x kiçikdir, bərabərdir, 50 olacaq. X-ın alacağı qiymət 50 daxildir və 50-dən balaca qiymətdir. Məsələn, 49 ola bilər, 48 ola bilər, məsələn, 49 toplayanda 99 olur da, 100 99-dan böyükdür. 48 olanda 98, yəni 198-dən böyükdür. Amma bir şey unutmaq olmaz ki, bu daxil işarədir. Yəni, 50-nin özünü də götürmüyorlar. Ən böyük qiymət deyirsə, elə 50-nin özüdür.
Cavab C. Çünki 50 üstündən 50 gələndə 100 olur, 100 100-ə bərabərdir. Bu nə deməkdir? Bərabər işarəsidir, böyük bərabər deməkdir. Əgər bu şəkildə olsaydı misal, burada bərabərlik işarəsi olmasaydı, onda insan ən böyük qiymət 49 götürərdi. Çünki 199-dan böyükdür. Amma bu işarəyə görə 50 götürmək lazımdır. Cavab C variantı olacaq. Gəldik 17-ci sual, təkliflərdir. Axır illərdə təkliflər çox düşür. Hə, fikirdir. Yer aşağıdakılardan hansı doğrudur? Çevrilən. Deməli, yerə birinci variant düzgün cavabdır. Bunun üzərində axırda qalacağım. Yaxşı göstərək, deməli, 1 kilometr kvadrat, indi sahə vahidlərini bilməliyik də, 1 kilometr kvadratdan sonra hektar gəlir, hektardan sonra ağır, ağırdan sonra metr kvadrat, bəs deməli, desimetr kvadratda qoy yazarıq, o bir misallarda adları seçir. Elə hamısı sahə vahidlərdir, qoy hamısını yazarıq. Deməli, burada hamısını sizə yazdım. Bütün deməli çevirmənin vahidlərini yazdım. Bir dəqiqə burdan sığmadığı üçün gözləyin ekran tərəfə düşmür. Təzədən yazmışam burdan yanımı dedim görəsiz. Deməli sahə vahidləri kilometr kvadrat, sonra gəldi hektar, sonra gəldi ar, sonra gəldi metr kvadrat, sonra gəldi desimetr kvadrat, sonra gəldi santimetr kvadrat və nəhayət millimetr kvadrat. Və hamısının arasında 100 fərq var. 100 100 100 bunu yadda saxlayın. 100, 100, 100. İndi bizə deyir ki, 71 kvadrat kilometr 71 min ar. Bəli, ardan kvadrat kilometrə gedəndə geriyə qayıdır və ar balaza da 2 burdan, 2 burdan. 4 sıfır silirik. Elə A variantı düzgün cavabdır. Gəlin B-yə baxaq. 3 kilometr kvadratdan metr kvadratı. Hektara 2 sıfır, ara 4 sıfır, metr kvadratı 6 sıfır. Burada isə 5 sıfırdır. Yəni sıfırın biri çatışmır. Ona görə bu səhv cavabdır. C variantına baxırıq. Desimetr kvadratı, metr kvadratı seviləndə 2 sıfır silməliyik. Burada 430 olmalı, 400-üz verir. Bu da səhv cavabdır. Santimetrdən 1 kilometr kvadratı 2, 4, 6, 8, düz 10 dənə sıfır silməliyik. Burada isə halbuki 4 dənəsini verir. Absurd səhvdir. E variantı ümumiyyətlə səhvdir. Hektar kilometr kvadratdan balazadır. Burada hektarın kilometr kvadratdan böyük verir. Bu da çoxlu səhvdir. Deməli, düzgün cavab yalnız A variantı olacaq. 18-ci sual. Taxta neytin kəsilməsidir. Top parçadan, deməli, 4 ədəd. Top parçadan 4 ədəd, 3 metrlik hissə parça kəsilər, cəmi neçə kəsim olur. Deməli, bu suallarda mənimlə 4 ədəd deyirsə, hissə ilə kəsim bərabər olur. Top parçada həmişə yadda saxlı hissə kəsim bərabər olur. Ümumiyyətlə, tək top parça deyil. Adlarını yazıb bilərsiniz. Top parçadır. Uzun lentdir, bir də qapalı çərçivədir. Bax, bu üçün də həmişə yadda saxlayın. Hissələ, deməli, bir də uzun lent, hissələ kəsim bərabər olur. Yəni, bu da heç bu 3 metri, birinci növbədə heç bir önəmi yoxdur. 4 hissə ayrılan, elə 4 kəsim demək. Cavab 4 olacaq. Bax, məsələn, top parça bir dənə çəkək, qaq ki, o mən bundan elə 2-4 ədəd deyirsək, bir dənə kəsəndə, baxın, bir dəfə kəsdim, bir hissə ayrılır, 2 dəfə kəsdim. 2 hissə ayırdım, 3 dəfə kəsdim, 3 hissə ayırdım, 4 dəfə kəsdim, 4 hissə ayırdım. Hissə ilə kəsim bərabərdir. Eləcə də uzun lentdən qapalı çərçivə. Qapalı çərçivə də o pəncərələrdir. Sonra növbəti gəlirik 19-cu sual saatla bağlı məsələdir. Həsən saat 17 ilində evdən çıxdı, 9 saat işləndi. Evə gedib qayıtmağa 40 dəqiqə vaxt sərf etdi, saat neçədə evə qayıtdı. Burada ancaq toplayıb mənimlə. 9-un üzərində gəlir 17 ilində. Bu da eləyir, 16 ilmə eləyir, 9 saat işləyib də, bu onun işləmə vaxtında, gedib qayıtmağa da bir yerdə 40 dəqiqə sərf eləyibsə, 16 ilmin üstündən 40 gəlirik, o da eləyir 16-60 eləyir, açıq yazıq istəyir, yuxarıda topladığında. Bu da 17-10-10 deməkdir, yəni 5-ə 20 dəqiqə işləmişlər, real həyatımızda olan şey 40 dəqiqə sonra saat 5-10 olur da, deməli təhsil düzgün cavabı 17-0-0 olacaq. Növbəti, axırıncı sual. Bir zəri 10 dəfə atdıqda, deməli, düşən cüt xalların cəmi arasında fərq ən çoxu neçə olar? Aha, deyək, düşən cüt xalların bir zəri 10 dəfə atdıqda, bayaqların zər məsələsini göstərmişdirsə, zərdə deməli xalqlar 1, 2, 3, 4, 5 və 6 olur. Düzdür, zərin 6 dənə üzü var.
İndi bizə cüt xallar deyirsən, biz orada cütləri götürməliyik. Cütlər hansı var? 2-nin, 4-ü və 6-nin. İndi deyir ki, bu fərq arasında, cəmi arasında fərq ən çoxu neçə olar? Ən böyük cüt xal 6-dır. Cütlər hansıdır zəmi? 2, 4, 6. Ən böyük 6-dır, ən balacası 2-dir. Böyüyünün kiçiyini çıxırıb, 10 dəfə atıb varsa, vururuq 10-a. Deməli, cavab 40 olacaq. Yəni, B variantı. Əgər təkləri istinad edəsəkdir, təklərdən ən böyük 5, ən balacası 1. 5-dən 1 çıxıb, 10-a vurardıq. Yenə 40 xalar. Anladır. Gəldik məlumdə növbəti sınavımızın izahına. İnşallah sınavı köməyə dəyildi, video üzərinə köməyə dəyildi. Davamlı videolar üçün yeni kanala abunə olun, videonu paylaşmağı unutmayın. Hər birinizə sonunda uğurlar dəfəliyyətlər hazırlayıram. İnşallah Allah ilə dəyildirməsin. Videonu izlədiyiniz üçün təşəkkür edirəm. Növbəti video dərslərdə görüşənə qədər hələlik.